Rusiyalı boksçu Maksim Dadaşov dünyasını dəyişib. Oxuaz xəbər verir ki, sonuncu dəfə iyulun 20-sində ringə çıxan Maksim aldığı zədələrdən vəfat edib. Dadaşov Amerika Birləşmiş Ştatlarının Oxon Hill şəhərində IBF versiyası üzrə orta ağır çəkidə dünya çempionluq uğrunda döyüşdə Puerto Ricalı Subriele Matiasla qarşılaşıb. 11-ci raundda Maksim ardıcıl zərbələr aldığından Rusiyalı idmançının komandası keçirilən görüşü dayandırmaq məcburiyyətində qalıb. Rus boksçusu ringi tərk etdiyi zaman qəflətən huşunu itirib və yerə yıxılıb. Həkimlərin ilk müdaxiləsi və cərrahi əməliyyat fayda verməyib. O xəstəxanada vəfat edib. İdmançının yaxınlarının verdiyi məlumata görə 28 yaşlı Maksimin ürəyi dözməyib. Qeyd edək ki, Maksim Dadaşovun peşəkar boksda debütü 2016-cı ilə təsadüf edir. Matiasdan öncə 13 görüş keçirmiş idmançı onların hamısında qalib gəlib. Əlavə olaraq bildirək ki, Maksim 2015-ci ildə Bakıda keçirilmiş 1-ci Avropa oyunlarında iştirak edib.